Salam, hoş gördük kanal izleyicilerimiz. Size 70 kvadrat belə bir mənzil çekip təqdim eləmək istəyirik. Bu mənzilin koridor hissəsi. Koridordan giriş də sağ tərəfdə. Bax, bu gördüyünüz qonaq otağıdır. Bu qonaq otağı. Mənzil Bakı Sumqayıt yolu masivi Abşeron Gənclər Şəhərci yer. Yad ticaret mərkəzində üzbüz yerləşir. Bu mənzilin gördüyünüz balkon hissəsidir. Qonaq otağından çıxışda yenə gəlirik sağ tərəfdə. Burada sanuzellerdir. Sanuzeller her ikisi ayrı ayrıdır. Bak, bu gördüğünüz bir sanuzeldir. Bu da ki hamamıdır. Bak, bu gördüğünüz de hamamdır. Mənzil Bakı Sumqayıt yolu masivi Abşeron Gənclər Şəhərci Əlriyyat Ticaret Mərkəzi ile üzbüz yerleşir. 11 mertəbəli binanın 5-ci mertəbəsində. Bu mənzilin gördüğünüz mətbəx hissəsidir. Bu mənzilin mətbəxidir. Mətbəxdən balkona çıxışdı yenə. Kombi sistemi çəkilib hazır işləyə vəziyyətdədir. Yenə mətbəxdən çıxışda gəlirik sol tərəfdə koridor çıxış qapısı. Sağ tərəfdə isə yataq otağıdır. Bax, bu gördüyünüz mənzilin yataq otağıdır. Bu da mənzilin yataq otağı. Mənzil hazır kopçalı bir mənzildir. Mənzilin qiyməti aşağıda qeyd olunacaq. Diqqətinizə görə təşəkkürlər. Kanala abunə olmağı unutmayın. Bakı Sumqayıt yolu masivi Abşeron Gənclər Şəhərci Əliyyat Ticaret Mərkəzi ilə üzbüz.